Şəhər rayon polis idarəsinin əməkdaşları Vasif Talıbovun Aralıq kəndindəki evində axtarış aparıb. Hadisə bu gün baş verib. Bu haqqda gündəlik Naxçıvana kənd sakinləri məlumat verib. Vasif Talıbov istifa verdikdən sonra doğulduğu Aralıq kəndinə köçərək ailəsi ilə birlikdə həmin evdə yaşayır. Axtarış nəticəsində onun evində xeyli silah aşkarlandığı, evini qoruyan şəxsi mühafizəçilərinin saxlanıldığı bildirilir. Saxlanan lallardan biri Rövşən Talıbov isə Vasif Talıbovun əmizin əvəsidir. Saxlanan digər mühafizətçisi Həsənqulu Novruzov rayonun Siyaqut kəndindədir. Kənd sakinləri bildirir ki, polis Talıbovların yaşadığı evə qəfil gəlib. Stad kəndin giriş-çıxışı bir neçə saatlıq bağlandı. Mühafizətçiləri göz açmağa imkan verməyiblər. Vasif müəllim də evdə olub. Polislər evdə silah axtarmışlar. Deyilənə görə xeyli sayda müxtəlif kalibrli vinçesil silahları çıxıb Onun mühafizəçilərinin silah gəzdirdiyini bilirdik, ancaq evdə də silah olmasından xəbərdar deyildi. Həbs olunan mühafizəçilərinin biri Vasif müəllimin əmisi oğlu Abdullahın oğludur. O həmin evi uzun illərdir ki, mühafizə edirdi. Vasif Talıbov istifa verəndən sonra ailəsi ilə kəndə köçdü. Əlavə mühafizəçilər də götürdü. Hazırda evin həyətinə giriş-çıxış da bağlanılıb. Statın sonu Məsələyə münasibət öyrənmək üçün Naxtova Muxtar Respublikası Daxili İşlər Nazirliyi ilə əlaqə saxladıq. Nazirlikdən Şərir rayon sakinləri Rövşən Talubov və Həsənqulu Novruzovda qanunsuz silah aşkarlandığını təsdiqləsələr də əlavə məlumat vermək istəmədilər. MÜZİK